günlerin bir günü Lale xanım özü işte süfrə açmışdı bir dəfə bizə. Sonra bir dəfə dedi ki, mən sənin üçün aşın dadı damağımızdan yetmədi, dedi, sənə bir aş göndərəcəm. Doğrudan da sağ olsun. Səhər proqramına göndərdi. Nə bilim 5-6 müğənni basıb yedilər onu hamısını elə bir qazana. O vaxtdan hər dəfə nə vaxt sən görə anlar mən təzə evimə köçmüşəm. O qazanı gətir, qazanı göndər. Bir qazandır da. Nasbəri Dostəliyevanın cehizləri mənim evimdədir. Ərə getdiyi cehizləri, süfrəsi bizdədir, qabı bizdədir, qacağı bizdədir, hər şey bizdədir. Heç o istəmir. Gətirin də o qazanı da. Gətirin onun qazanı. Bu da rahatlaşsın. Mən də rahatlaşsın. Rəşad gətir. Gətir ey rahat. Gətir, gətir. Gətir, gətir. Rahatlaşdın sən Allah. Çoxsun. Hə. Rahatlaşdın. Təzir bir yaraşır mı sənin? Bu bir sənləri, bu bir qoşun adamı yemeyi pişirmek için. Bu indi dolu ya boşdur. Yok bu boş da ama düzdür. Görsün Səfiyyə xanım dolu göndermişim boş qatırım. Hele aşın isi gelir. Yok adamlar ne olar? Adam ben de bilirim bunu dolu qaytarmaq lazımdır. Hediyelerimiz var. Ama kazanı ver, kazanı ver, kazanı ver, kazanı ver, kazanı ver. Qazanı ver. Allah, bu da sənin qazanın. İndi mən sənə bir buna qazana bir aid bir misal danışdım. Bir misal çəkəcəm. Bir restoranların birisində bizim bir yaxın dostumuz çalışırdı. Anam da o həmin restoranın məs kebablarını çox sevirdi. Mən də arada bir ona o da hər dəfə belə qazanda da plastmas qabda yox, qazanda göndərdi. Anam da elə açırdı belə baxdı. Bu qazan yaxşı qazandı. Qazan qalırdı elə. İkinci dəfə də elə. Üçüncü dəfə gördüm həmin dostumuz zəng eləyib Ramil bəgə də tanıyarsan. Götürdü belə deyə. Lalə xan, mamaya deyə yaxşı qazanlar gəlib göndərir. İndi bu da. Bu qazan sevdası babadan keçir. Deməli, o qazanı da artıq məndə rahatlaşdım. Valla, o biri dünyada da məni narahat eləyəcək ki, qazanımı ver, qazanımı ver. Yaxşı ki, deyirəm, maşın qalmayıb, nəsə ev qalmayıb onu istəyəm.